yəy keçməsən əlbəttə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Bu il sentyabrın 19-u 20-də keçirilmiş bir günlük anti-terror əməliyyatı nəticəsində Azərbaycan Qarabağdakı qanunsuz separatçı rejiminin mövcudluğuna son qoydu və özünün beynəlxalq səviyyədə tanınmış əraziləri üzərində suverenliyini tam bərpa etdi. Konkret az xəbər verir ki, bu fikri Azərbaycan prezidenti İlham Əliyev Özbəkistanın paytaxtı Taşkənddə keçirilən iqtisadi əməkdaşlıq təşkilatının 16-cı zirvə toplantısında çıxışında deyib. Ətraflı. Ad 0025. Dövlət başçısı qeyd edib ki, 2020-ci ildə Azərbaycan BMT nizamnaməsindən irəli gələn legitim özünü müdafiə hüququndan istifadə edərək vətən müharibəsində Ermənistanı döyüş meydanında məğlubiyyətə uğratdı və BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi və 27 il ərzində kağız üzərində qalmış 4 qətnamənin icrasını özü təmin etdi. İşğal dövründə Ermənistan Azərbaycanın 9 şəhərini və yüzlərlə kəndini yer üzündən silmiş, İslam dininə məxsus mədəni və tarixi irsimizi dağıtmış və təhqir etmişdir. 67 məsciddən 65-i dağıdılmış, qalanları isə inək və donuz saxlanılması üçün tövlə kimi istifadə olunmuşdur. Bu il sentyabrın 19 20-də keçirilmiş bir günlük anti-terror əməliyyatı nəticəsində Azərbaycan Qarabağdakı qanunsuz separatçı rejiminin mövcudluğuna son qoydu və özünün beynəlxalq səviyyədə tanınmış əraziləri üzərində suverenliyini tam bərpa etdi. Biz ərazi bütövlüyümüzü və suverenliyimizi güc yolu ilə, beynəlxalq hüquqa və BMT nizamnaməsinə uyğun olaraq bərpa etmişik və bununla qürur duyuruq.